Aya belin ayı. Aya qıçın ayı. Aya boynun ayı. Gəbizi ilə faiz iş elə. Əgər belin ayı, çəhəy nahay axşam, Sübhanədən nahaydan sonra gələcəksiniz bu da belici bizi buydudarsınız, verəcək yənsiz. Ay olan belimə aydı, gəl əlimdən, eyvah, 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 eyvah. Ah, ah, ah. Bu boyun vərzişidir ki, gərək qışdazı bizi qalxızasınız. 3 dəfə, 3 dana sote 10 dəqiqəyi. Eyvah, eyvah. Ulan bu boyun vərzişi belə nə yaptı vardı mən gətdim bu yağı, hə? Bu vərziş məxsus Totuq xanımla idi. Xanımlar, gələcəksiniz bizi vərziş eləyəsiniz, ayıqlayasınız. Çox yaxşıdır, səhər nəhayı axşam fərq eləməz, gəlin piyada evi eləyən bizi bundan oynayın. Elim aydı, qızım, bir dəqiqə mənim əlimdən, eyvah, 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 eyvah. Əllə qızım, sənə qurban olum. Ya sende de tut. Sağ ol. Sən haydeydin Allah səyedin. Eyvah, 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 eyvah. Ay sənə əllərini aymasın mənə köməkləşdir. Qurban olum sənə. Ay, ay belim, ay belim. Ay, əllərini aymasın. Get oyna gözəl, get. Eyvah, eyvah. Ay, bu da üçüncü təmin ki, çox mühitdir. Qola, qıça, boyna, həyyə. Səsətə pəncı tayı, gedəcəksiniz, axtar deməyəcəksiniz. Cengiz. Bəli. Vacibdir. Yine ne oldu? Evdə nə istəsən danışasan, belim ağrır, qıçım ağrır, qolum ağrır. Qoy mən vacibdir özümü öldürəsən bu cür. Ay valla siz de vərziş eləyəndə bu qədər minnət eşidəsiniz. Sən Allah aşağıda kommentlərdə yazın. Bazı düz gedək. Düz gedək. Olmadı. Qoymadım bir daha filmi çıxar. Baba mən təbliğat eləyəm vərziş eləyəm.